Əsasən taxtadan oyma işləri ilə. Onu da xırda bir alətlərlə, ev alətləri ilə, mişardı, yongar kağızıdı, bıçaqdı. Hədiyyə kimi, süvenir kimi belə bir tar hazırladım. Onun simləri də var, hətta mizrabı da var, belə çıxardım. Güdüzdür, səs vermir bu, yəni çalmaq üçün deyil. Süvenir kimi belə bir tar, məncə pis alınmayıbdır. Kamançadır, bu da çubuğu ilə bir yerdə, məsələn kamança. Bu da musiqi, milli musiqi alətlərimizdir. Buna da gərək qiymət verək. Şükür, bugünkü günümüzə ki, mən orada uzun müddət işləyib Qarabağda, Xankəndində, Şuşada, Ağdamda işləyən keçmiş bir polis əməkdaşı kimi çox sevinirəm. Bugünkü mənim bəlkə də ən sevimli günümdür. Deməli, mart ayında 2023-cü ildə bunu mən hazırlamışam qələbəmizin şərəfinə. Taxtadan çay dəsti hazırlamışam. Məsələn, stəkanıdır, nəlbəkisidir. Hətta içərisində elə hazırlanıb ki, elə bir çay doludur, amma tökülmür. Elə bir qaval da hazırlamışam. Hətta bu qavalın bir dəyərli xüsusiyyətləri odur ki, üstündə muğamlarımızın adlarını yazıb bura, yəni həkk olunubdur. Almaq istəyən də olub, amma mən bunu heç kəsə qıymaram, verəm. Mən elə bilirəm ki, bunlar hər biri mənim bir evladım kimi mənə əzizdirlər.